Bu məsələdə məncə bu mən belə güman edirəm bu prezidentin Səlyandakı verdiyi müsahibədə də bəzi əslində ipucları verildi. İstər ümumi ton şəkli müsahibənin bütövlükdə, istərsə də ayrı-ayrı konkret detallar. Mən hesab edirəm ki, bu sərhəddə artıq buraxış məntəqəsi qoyulandan sonra bunun əsas səbəblərindən biri bilirsiniz ki, axırıncı bir təxribat oldu bizim hərbçilərin yaralanması ilə bağlı. Və bu təxribatı aparan daxildə bir neçə min, 10 minə qədər deyilir, 5 min deyilir, 6 min deyilir bir terrorçu dəstə var ki, ona Ermənistan rəsmən sahib çıxmır. Və o üç tərəfli bəyanatın da demək çətir altına düşmür onlar. Çünki orada Ermənistan bu tərəf. Və Ermənistan da onlardan, onlar bizim deyildir və bizə aidiyyəti yoxdur. Boyunda açılır bəli. Dərhal məncə yaxın günlərdə mən hesab edirəm ki, bir onların yəqin ki, ultimat məsələsində verildi. Verildi. Ultimatım və məncə bu ultimatımı yerinə yetirilməsə, konkret addımlar nöqtə əməliyyatlarına qədər atılmalıdır. Yəni, antiterror əməliyyatları. Söhbət indi bütövlükdə böyük bir bütün cəhbə boyu hansısa bir hərbi əməliyyatdan getirir məncə. Mən konkret nöqtə əməliyyatlarına gedir. Məsələn, və bunun başlamaq lazımdır bunların ilham verici və təşkilatçılarından. Vardanyan. Məsələn, deyək ki, orada heç bir ölkənin vətəndaşı da deyil, tamamilə fatik olaraq Azərbaycana qarşı müharibə təbliğatı aparır, hər gün müharibə təşkilatçılığı ilə məşğuldur. Müharibə sözünə buradan tərcümə eləmək, terror təşkilatçılığı ilə məşğuldur. Məncə, demək ki, onu bizim elə geri gəlmişkən, əsas bizim o ictimai sektorun tərəflərindən biri də Vardanyanın oradan rədd olub getməsiydi. Onu və digərlərini ki, bu Azərbaycan prezidenti artıq təlxac adlandırandan sonra bu arayıq başda olmaqla o terror dəstəsini onlarla mənlə gəlir ki, Azərbaycan tərəfinin artıq üzrə oturub hansısa bir müzakirə aparması da çətin ki, baş tutsun. O baxımdan demək onların da oradan çıxarılmasını təmin eləmək və yaxud biz hüquq-mühafizə orqanlarının qərarları var konkret. Bu qərarların icrası istiqamətində artıq hüquq-mühafizə və təhlükəsizlik orqanları, bu artıq ordunun fəaliyyətinə aid olan bir məsələ deyil, öz vəzifələrini yerinə yetirməlidirlər. Mən bir daha təkrar edirəm. Yəni, şübhəsiz ki, müəyyən məlumatlar gəlir ki, ola bilməz ki, misal üçün, prezident çıxışında dedi ki, onlar erməni halisini, orada dinc əhalini girov saxlayırlar. Girovdan qurtarmaq lazımdır onları. Və onları girovda saxlayanları deməli zərərsizləşdirmək və etrallaşdırmaq lazımdır. Bütün Qarabağ ərazisindən demilitarizasiya getməlidir. Yəni, statsızlaşdırma əməliyyatı çoxdan vaxtı gəlib çatmışdır. Niyə görə mən bunları dalbadal salıyorum? Bunların hamısı üç tərəfli bəyannamənin əleyhinə deyil. Əksinə nəzərdə tutulur. Bəli, və onun nəzərdə tutduğu məsələlər ki, yerinə yetirilmir. Yeri gəlmişkən, bu Lavrovu xatırlatdınız siz. Lavrov dedi ki, üç tərəfli nəzarət buraxılış məntəqəsində, bəyannamədə buraxılış nəzarət məntəqələri nəzərdə tutulmayıb. Amma yeri gəlmişkən, qadağan da olmayıb. Yeri qadağan da olmayıb. Qanunla qadağan olmayıb. İndi hələlik mən bilmirəm, sizə rast gəldi ya gəlmədi, Rusiyanın hələ ki münasibəti. Yoxdur, bu dəqiqələrə kim yoxdur, mən yenə baxıram. Arayxın deyəsən, bir bəyanatı oldu və orada Sülədin mənə bizə veriliş başlamışdan əvvəl bunu müzakirə eləyəndə Sülədin bəyə dedi, mən də oxudum indi həmin bəyanatı. Rusiya tərəfindən biz sizin adı qayıtdıq söhbət gedir. Çox ciddi bir detaldan qayıtdıq, getmişdik. Bunu biz bilirik ki, ruslar qaytardı onları. Yəni, bizim dediklərimizə təsdiq edirik. Biz inandıq və qaytardı. Öhdəliyini yerinə yetirdik. Və müraciət olunub, böyük ehtimalla bugün sabah yəqin ki, bugün axşam yəqin ki, biz ilkin məlumatları biləcəyik. Mən güman edirəm ki, sözün doğrusu, bu şübhəsiz ki, hansısa ələ biz bunun diplomatik hansısa bir nəticələrini də Rusiya ilə münasibətlərdə, bu üç tərəfli bəyannamı ilə bağlı, Rusiya sülhməramlarının buradakı statusu ilə bağlı, hansısa bir şübhəsiz ki, müəyyən proses gedir və mənə gəlir ki, müəyyən aydınlıqlar olacaq bugün sabah. Amma yenə qayıdıram o məsələyə ki, Rusiya burada qarşıdırsa, qarşı çıxsa, qarşı durmalıyıq. Bax, mənim yanaşma... Ehtimal var mı qarşı çıxacağına? Düzdür, bu dəqiqələrə qədər hələ keç bir bəyanatlar olmayıb. Demək, Sülədin, mən fikri ilə və təhlil ilə əsasən razıyam. Yəni, Rusiyanın belə götürəndə belə bir imkanı demək yox görünmür. Üstəlik, bu bir satana uskunin deyəsən, o həmişə erməni pərəst mövqələrlə çıxış edirdi. Onun bir mən dəyərləndirməsini nasıl geldim? Elə dünən. Dedi, Putin Paşinyandan artıq erməni ola bilməz ki. Bu ciddi məsələdir. Bir halda ki, Paşinyan artıq son çıxışında da əslində bir sıra nöqtələri qoydu və elan elədi ki, bizim normal gələcəyimiz Azərbaycan və Türkiyə ilə normal münasibətlərdən asılıdır və bizi maraqlandıran 29.8 indi onun dediyi ilə Sovet Ermənistanının ərazisidir. İndi buradan əgər Rusiya durub, ya Putin durub, ya digərləri durub, yox, elə deyildir desə, mənimlə gəlir ki, bu prinsipiyyən istisna olunmur, əlbəttə, hər şeyinə zərarmaq lazımdır. Amma Azərbaycana qarşı agressiya olar, təcavüz olar ki, buna da lazım qaydada cavab vermək lazım gəlir.